Yaxşı işlənmiş qafiyələr götürürük. Qafiyə var burdan qəşəyim. Söz verəcəklə. Sabırlıq olmasın. Bir. Bir daha balet elə. Bir. Ey, təbrikimiz var bizim bəy oğlana. Təbrikimiz var bizim bəy oğlana. Bugün masalıda qurulub toyxana. Əgər yaxşı dinmə söz meyxana. Əgər yaxşı alınmasa meyxana. Bir nəfər bu mağardan çıxa bilməz. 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 Elə öldürürəm ki, gəlib əlimdən heç babam da məzardan çıxa bilməz. Elə öldürürəm almaq üçün əlimdən heç babam da məzallıda yaradmışıq təntənə. Mən maramsa davam edəcək ənənə. Ağlı olan bugün ilişməsin mənə. Bir qoyaram divardan çıxa bilməz. Bir qoyaram divardan çıxa bilməz. Ay, Mirfərd, baxma yine şiddətə. Baxın bu pərbiz danışan söhbətə. Birdən sənin babon geçsə rəhmətə. Nənən hər gecə bardan çıxa bilməz. Nənən hər gecə bardan çıxa bilməz. Qaldaram Mirfərid, xəstələnər sağaldaram Mirfərid. Qanı elə qaraldaram Mirfərid. Sıxmalı qan damardan çıxa bilməz. Sıxmalı qan damardan çıxa bilməz. Masalda xeyli dostu tanış var. Səsləməyim bugün əcəb yarış var. Hansı ki söhbətdə əgər talış var. Bir də güllə maqardan çıxa bilməz. Bir də güllə maqardan çıxa bilməz. Başıma açmamışam mən gənə. Masallıda yaxşı olub ənənə. Masallıda yaxşı olub ənənə. Mənim şairdən olar min dənə. Amma ikinci vüqardan çıxa bilməz. Amma ikinci vüqardan çıxa bilməz. Bir iş avrı kifayətdir avrifə. Bir iş avrı kifayətdir avrifə. Təkcə xuda layiq olub tərifə. Təkcə xuda layiq olub tərifə. Buyudan ki nizat verib Yusufə. Onu çıxartsa çıxardan çıxa bilməz. Onu çıxartsa çıxardan çıxa bilməz. Qarılar bu kef damaqda xod gedirlər. Hər gün bir istifaqda xod gedirlər. Mən olmayan sınaqda xod gedirlər. Bugün biri də radardan çıxa bilməz. Mirfəridin edim dərdinə dərman. Mirfəridin edim dərdinə dərman. Ehtici işlərinə olurdu peşman. Qələmi güclüdür tutturduğu oğlan. Faşizli dört divardan çıxa bilməz. Faşizli dört divardan çıxa bilməz. Şəkərinə tutmaz dükanımızı. Seyit süzünü öldürər ilhamımızı. Yola verərik bugünkü axşamımızı. Yola verərik bugünkü axşamımızı. Seyit səslə məst eləyər hamımızı. Gözlərimiz xumardan çıxa bilməz. Gözlərimiz xumardan çıxa bilməz. Tanıyıram bu masallı adresini mən. Ha, eşitmişəm Seyidin səsini mən. O marçıltı xiyardan çıxa bilməz. O marçıltı xiyardan çıxa bilməz. Mənə verdi yenə dərsləri. Bu Xosrova sinədə vardı dəftəri. Məndə çox işidir sözün xəncəri. Bir Allah bilir ardan çıxa bilməz. Bir Allah bilir ardan çıxa bilməz. Ha, bunlar deyir meyxana pası fənni. Cavanlar da eyləyir divişənni. Qonaqları sıxmayıram iməni. Kişi olan eytibardan çıxa bilməz. Bunlar sabun meyxananın çalasına. Zərbə vurma alınmayan qalasına. Kim ki xod yedirsə tanış balasına. Girər Mahmud Avardan çıxa bilməz. Girər Mahmud Avardan çıxa bilməz. Rüfət mi sən söhbət edirsən yenə? Eytibarlı sayıl deyirlər mənə. Kəbliyi bundan qazanar min dənə. Amma həyadan ardan çıxa bilməz. Amma həyadan ardan çıxa bilməz. Orxan güyaha sizə tör edirsən. Orxan güyaha sizə tör edirsən. Düşün mənim arxam can güdürsən. Marçıl dadmağa qalsa sən edirsən. Biri bu edən nahardan çıxa bilməz. Biri bu edən nahardan çıxa bilməz. Sənlə danışıq naharda. Hələ sənlə danışıq naharda. Gözlə görək mən ardayam sən arda. Rüfəti bağlayaram böyük bazarda. Gedib kiçik bazardan çıxa bilməz. Gedib kiçik bazardan çıxa bilməz. Ha, əlimin gəlməsəydin. Nəyilə söz söyləməz hal olmasa. Nəyilə söz söyləməz hal olmasa. Bilənlər bilir ki, hambal olmasa. Meşədi bad hasardan çıxa bilməz. Meşədi bad hasardan çıxa bilməz. Azad eyləmişik Azərbaycanı. Gör necə məhv eyləmişik düşmanı. Axtar ki, nən ofşi Ermənistanı. Polatdan Xudayardan çıxa bilməz. Polatdan Xudayardan çıxa bilməz. Adresin. Uzalmışıq ərşə biz haqqın sesin. Uzalmışıq haqqa biz ərşin sesin. Uzalmışıq ərşə biz haqqın sesin. Həzrət Əliyə beyyət etməyən kəsin. Oyunu da zülfüqardan çıxa bilməz. Oyunu da zülfüqardan çıxa bilməz. Təbin gəlməsəydi ürək yatardı. Mən olmasam bunlar itib batardı. Deyirlər ki ömür bir dən qatardı. Bileti olan qatardan çıxa bilməz. Bileti olan qatardan çıxa bilməz. Hal olsun meyxananın çar deyil. Bu da qoşulub biz.
qorxma ki oynar bir. Əruzlan da axardan çıxa bilməz. Əruzlan ay qayqanı mən bağlamayam boğduma. Qayqanı mən bağlamışam boğduma. Qıvaltımı vuracağam qıvaltına. Çəkkizimi vuracağam qıvaltına. Mızalarımı stanokumun altına. Demir kəsənmiş ardan çıxa bilməz. Demir kəsənmiş ardan çıxa bilməz. Əruzlan nereden verirəm şokunu mən. Hüseydin də kəsərəm tokunu mən. Bu bülbül əlin deşərəm bakını mən. Həftələrlə sokardan çıxa bilməz. Sizlə şirin-şirin söhbət eləmişik, Allaha qəlblə ibadət eləmişik, min ildir biz Əliyə beyyət eləmişik. Münafiq bu diyardan çıxa bilməz, münafiq bu diyardan çıxa bilməz. Ruslan sözü ilə sənə eşəl seçər, məsələləri həmişə mükəmməl seçər. Bir oğlun ki başına anası əl seçər, yuxa aparar tumardan çıxa bilməz. Yuxa aparar tumardan çıxa bilməz. Sən də başqa cürdü baxışlar, Rüfət sən də başqa cürdü baxışlar. Mənə xoşdu səmimi davranışlar, mənə xoşdu səmimi davranışlar. Əsli-nəsli şiyyə olur talışlar, münafiq zad onlardan çıxa bilməz. Münafiq zad onlardan çıxa bilməz. Xosrovun qorxu yoxdur canında, gəreydi sümmeyxana meydanında. Sözünü bəyəndim belə Ruslanın da, anıya qurban olum onun yanında. Mənim sesim yuxardan çıxa bilməz, mənim sesim yuxardan çıxa bilməz. Ağız əhdinə çoxdur sadiq olanlar, sevgisinə əsin layiq olanlar. Sahibi dövranına aşıq olanlar, kədərdən intizardan çıxa bilmər. Kədərdən intizardan çıxa bilmər. Mən başa düşdüm bunların fikrini, mən başa düşdüm Xosrovun fikrini. Allah onun uzun eləsin ömrünü, kim ki bilmir ata-anamın qədrini. O cəhənnəmdən ardan çıxa bilmər, o cəhənnəmdən ardan çıxa bilmər. Ay mən bunların görməmişəm istəri, titrəstirərəm bunun ixtiyarı. Titrəstirərəm bunun ixtiyarı. Dostluğumda sədaqət etibardır. Meyxanada gül aydındır, vuqardır. O zülgülər bahardan çıxa bilmər. O zülgülər bahardan çıxa bilmər. Bunların hərəkəti elədi yer mənə. Lazım döyür bu zür xarakter mənə. Hansı göz qaş attı götür ver mənə. Koda qoyaram açardan çıxa bilməz. Koda qoyaram açardan çıxa bilməz. Ailə zəkəli yer yaxşı götür qoy olsa. Səndə də meyxanəy minmoy olsa. Masallıda bir də haçan toy olsa. Mənim adım sulavardan çıxa bilmər. Mənim adım sulavardan çıxa bilmər. Tanıyırlar düzü, meyxanada çox bəyənirlər bizi. Köhnə yolda azdıraram pərbizi. Dala qayıdar alardan çıxa bilməz. Dala qayıdar alardan çıxa bilməz. Pərbiz səlim nə çıxdı yaddaşınla? Pərbiz səlim nə çıxdı yaddaşınla? Dur ayağa deyiş mi qardaşınla? Bugün elə tüstü çıxararam başından. O tüstü zamanlardan çıxa bilməz. O tüstü zamanlardan çıxa bilməz. Şəhadəti ağlı bildi şəhidlər. Siz elə bilirsiniz ki öldü şəhidlər. Cənnətin bağında güldü şəhidlər. Girəm ol ağlazardan çıxa bilməz. Girəm ol ağlazardan çıxa bilməz. Sən yola gir şairlərin təni ilə. Bağlaram səni uzlu ilə əni ilə. Bir şərtlə söhbət eləyərəm sənə ilə. Bir də adam kənardan çıxa bilməz. Bir də adam kənardan çıxa bilməz. Gələn əndəşərəm, ay saram mən. Yüz olsaram sonra bir bir saram mən. Riboy trampilindən kesərəm mən. Mən də qarovqa qardan çıxa bilməz. Mən də qarovqa qardan çıxa bilməz. Sözlə görmüşük belə uyğun məni. Odur ki olsun onun vicdanı, hər tərəfdə təmiz olsun atsanı. Dalışlara çaşan əmən oğlanı, dalışlara qarşı çaşan oğlanı. Yandıraram bacardan çıxa bilmə, yandıraram bacardan çıxa bilmə. Ay, mən sözümlə tutmalıyam bir qolu. Mənə var ki, mənim sinəm söz dolu. Moskvaya göndərmə bu mangolu. Gedər qırasına dardan çıxa bilmə, gedər qırasına dardan çıxa bilmə. Ay, mən də görmüşəm sözə uyğunları, pozmamışam haydan qanunları. Başım sönər qaraldaram bunları. Bir çox oğuz ağardan çıxa bilməz. Bir çox oğuz ağardan çıxa bilməz. Rüfət gələ düşdü darıxdığı yerə. Rüfət gələ düşdü darıxdığı yerə. Öz ürəyin sözü ilə sıxdığı yerə. Talışa çaşanı soxarıq sıxdığı yerə. Day bir daha o oradan çıxa bilməz. Day bir daha o. İşte əgər iş bunu göndərirsən. Kebabın üstü şiş bunu göndərirsən. Kırasına daran öş bunu göndərirsən. Qusara getsə qusardan çıxa bilməz. Qusara getsə qusardan çıxa bilməz. Söz deyirəm, saman yükləmirəm mən. Keşke alma soğan yükləmirəm mən. Mirfəridə tavan yükləmirəm mən. Sonralar intihardan çıxa bilməz. Sonralar intihardan çıxa bilməz. Gəlin bu yegə ortaya şərt oynudu. Qumara qalsa qumar da mərd oynudu. Qumara qalsa qumar da mərd oynudu. Fərzəli yeymək xana mərd oynudu. Şişin yerinə zahardan çıxa bilməz. Şişin yerinə zahardan çıxa bilməz. Bir də adam kənardan çıxa bilməz. Ha bunların ki ayrıdır qanunları. Ardan tapmışsız dəli məzunları. Lənkaranda çaşdıraram bunları. Digahdan şilavardan çıxa bilməz. Digahdan şilavardan çıxa bilməz. Əmək
bunu Lənkəranda dənizə aparıram bunu Xəzirdən gilavardan çıxa bilməz Xəzirdən gilavardan çıxa bilməz Əməksədə bir gün çataram bu ilə Meydanı mən oynataram bu ilə Qumara girsə aşıq ataram bunu ilə Saşar zahar duxardan çıxa bilməz Saşar zahar duxardan çıxa bilməz Aşıqdır söz sən üçün aşıq götürərəm Neysə isəm əlimə qaşıq götürərəm Orxanı maşını qarışıq götürərəm İllərlər intəqardan çıxa bilməz İllərlər intəqardan çıxa bilməz Biz sənəsdə yaxşı olub ənənə Ömrü boyu baş əyməri düşmənə Söz deyərəm rəqibimə 15 dənə Sonra yalvar yaxardan çıxa bilməz Sonra yalvar yaxardan çıxa bilməz Bir də adam kəmardan çıxa bilməz Zəif deyən mağardan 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 çıxa bilməz Çıxa bilməz Afiyyə xoşlu gəldin Qəşəndir